Azerbaycan, Azerbaycan, ey qəhrəmanı var şanlı vətənim, səndən ötürü qan verməyə cümlə hazırıq, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağında məsud yaşar, üç rəngli bayrağında məsud yaşar. Minlərlə can qurban oldu, sinələrdə elan oldu, hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sən hər can qurban, səmimi məhəbbət, sinəmdə tutmuş məkan, namusunu hiss etməyə, bayrağını yüksəltməyə, cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Lövhədən də gördüyünüz kimi biz bugün dərsimizin mövzusunu məhz Bəxtiyar Vahabzadəyə həsr eləmişik. Bildiyiniz kimi bu il Respublikanın demək olar ki, bütün rayonlarında, bölgələrində, hər bir yerdə Bəxtiyar Vahabzadənin 100 illik yubileyi təntənə ilə qeyd olunurdu. Ən çox da təbii ki, bu qeyd olunma Şəkiyə təsadüf edirdi. Çünki bildiyiniz üzrə Bəxtiyar Vahabzadə bizim həmyerlimizdir və biz ilk növbədə bizlər ona daha çox hörmət, sayğı göstərməliyik. Elə bu hörmət sayğımızı ilk olaraq gəlin həm bizə bu dahilər yurdunu belə deyək, ərmağan qoyub gedən həm ümumi liderimizin əziz xatirəsini, həm bugün rahat dərs keçə biliriksə, 44 günlük müharibədə şəhid olanların təbii ki, bizə əmanət qoyub getdiyi vətənə görə rahat dərs keçə bilirik. Bir də dahi şəxsiyyət, unudulmaz şair, yazıcı, dramaturq Bəxtiyar Vahabzadənin əziz xatirəsini bir dəqiqəlik sükutla gəlin əvvəlcə bir yad edək. Allah rəhmət eləsin. Həm Bəxtiyar Vahabzadəyə, həm ümumi liderimizə, həm də bu torpaq uğrunda canını verən şəhidlərimizə. Gördüyünüz üzrə mən Bəxtiyar Vahabzadənin doğum və yaxud da dünyadan köçmə tarixlərini lövhəyə qeyd eləməmişəm. Bunu qeyd eləməməyimə səbəb oldu ki, bir silogizm üzərində istəyirəm ki, bunu siz özünüz tapıb çıxarasınız. Necə tapaq? Biz sizlə çox silogizmlər işləmişik. Elədir? Silogizm nədir ümumiyyətlə uşaqlar? Nədir silogizm? Buyur. İki hökm nəticəsində çıxan nəticə. İki hökmlərdən çıxan nəticədir silogizm. Deməli, biz bir neçə hökm yazmalıyıq ki, oradan bir nəticə çıxaraq. Birinci hökmümüz belə olsun. İndi biz neçənci il yaşayırıq uşaqlar? 2025. Aslan. 2025-ci ildir, hal-hazırda. Və biz bayaq qeyd elədik ki, daha doğrusu mən nitqimdə qeyd elədim ki, bu il Respublikanın hər bir yerində biz Bəxtiyar Vahabzadənin anadan olmasına 100 illik yubileyi münasibəti ilə təntənəli tədbirlər, eyni zamanda məktəbdə buna dair dərslər keçirik. Elədirmi? Deməli, bu il Bəxtiyar Vahabzadənin yaşasaydı 100 yaşı tamam olacaqdır. Buna nəzərən, yəni ikinci hökmümüzdə artıq biz bu il yaşasaydı Bəxtiyar Vahabzadənin 100 yaşı olacağını bilirik. Deməli, buna nəzərən, bu iki hökmə nəzərən biz hansı nəticəni çıxara bilərik ki, Bəxtiyar Vahabzadə neçənci ildə anadan olub? Təvəllüdünü çıxarda bilərik. Aha, bəli. 2025-dən 100 çıxarır. Aha. Nəticə nə olar? 1025. Ay, sağ ol. Bəli. 1925. 25-ci il. Tarixini, ayını isə mən yazım elə. 16 avqust. 16 avqust 1925-ci il 16 avqust tarixində Bəxtiyar Vahabzadə bayaq vurğuladı, həm yerlimiz, yəni
Hansı rayonda? Şəkidə, bəli. Şəkidə dünyaya göz açıb. Bir fəhlə ailəsində dünyaya göz açıb. Görün uşaqlar, bir fəhlə ailəsində dünyaya göz açan, yəni kasıb bir ailədə dünyaya göz açan bir şəxs, sonra bütün respublikanın sevimlisinə, ən çox sevilən, oxunan bir şəxsiyyətinə çevrilməyi bacarıb. 9 yaşına qədər Şəkidə yaşayıblar ailəsi ilə bərabər. 9 yaşından etibarən isə ailəlikcən onlar paytaxta köçüblər. Yəni, bəli, Bakı şəhərimizə köç edib artıq orada ailədə orada yaşamağa başlayıblar. Və Bəxtiyar Vahabzadə 84 il ömür sürüb. 84 il ömür sürüb. 84 il ömür sürübsə, neçənci də vəfat edib onda Bəxtiyar Vahabzadə? Bəli. Bəxtiyar Vahabzadə 2009-cu ildə Bakı şəhərində, yəni ailəsi ilə bərabər köçüb məskunlaşdığı Bakı şəhərində dünyasını dəyişib. Yaşasaydı, yenə də qeyd edirik, bu il o 100 yaşını qeyd eləyəsiydi, 100 illik yubileyini qeyd eləyəsiydi. Bu zaman kəsiyində, yəni 1925-2009 zaman kəsiyində o çox işlər görüb, hədsiz dərəcədə çox işlər görüb. Bizim üçün maraqlı olan tərəfi təbii ki, onun ədəbi yaradıcılığıdır. Biz onun ədəbi yaradıcılığı ilə mütəmadi tanış olmuşuq. Bu dərsi, belə deyək, planlaşdırmamışdan əvvəl mən dərsliklərindən maraqlandım uşaqlar, ibtidai sinif dərsliklərindən. Düzdür, siz ibtidai sinif təhsili almışsınız, bu bəllidir, daha 7-ci sinifsiz. Amma dərsliklərdə dəyişikliklər olub. Yəni sizin keçdiyiniz dərslik başqa olub, sonra yenilənmələr olub. Yeni dərsliklərə baxdım və bir neçə sinifi çıxmaq şərti ilə uşaqlar. Bütün siniflərdə Bəxtiyar Vahabzadədən nümunə var. Bütün siniflərdə, bütün dərsliklərdə. Bu nə deməkdir? Bu hansı nəticəyə gəlir uşaqlar? Bütün dərsliklərdə 1-2 sinifi çıxmaq şərti ilə Bəxtiyar Vahabzadədən nümunə olması sizə hansı nəticəni verir? Nə kimi fikir formalaşdırır sizdə? Buyur Səyalı. Məncə mən nümunəvi insandır və ona baxıb ondan bir nümunə götürməyimiz üçün onun şeirlərini, onun əsərlərini bizə həsr edirlər. Yaxşı, bunu dəyərləndirək bu cavabı. Başqa hansı nəticəyə gələ bilərsiniz? Baxın, bir cümləmi təkrar edirəm. Deyirəm ki, bir neçə sinifi çıxmaq şərti ilə bütün dərsliklərdə ədəbiyyat və Azərbaycan dil dərsliklərini hələ ki nəzərə edirəm. Ədəbiyyat və Azərbaycan dil dərslərində onun əsərlərindən nümunələr var. Biz onun əsərlərini oxuduqca sanki o əsərləri bizə məsləhət verir kimi olur. Ona görə də bütün dərsliklərə nümunə verirlər. Yaxşı. Onda sualı biraz dəyişək, formalaşdıraq. Hər nə oldu, sən də fikirdir? Mən demək istəyirəm ki, yəni hansı bir məktəbdə bir çox uşaq onun şeirlərini bilir də, yəni. Ay sağ ol, bilir. Və bir çox uşaq dediyimiz zaman bu uşaqlar fərqli yaşlardadır. Elədir? Bəzi ibtidaidədir, 6-dan başlayırıq. 6 yaşında, 7 yaşında, 8, 9, 10, 11 bütün dərsliklərdə bu şeirlər, bu əsərlər yer alıb bilibsə, deməli Bəxtiyar Vahabzadə bütün yaş qruplarına təsir eləməyi bacarır. Deməli kiçikdən böyüyə istənilən yaş həddi onun əsərlərini oxuyub öyrənə bilər. İbtidaidə belə onun əsərləri varsa, deməli o həm də çox ədəbiyyatı, nümunələri yaza bilir. Sonra get-gedə yaş artdıqca artıq yeni əsərlər formalaşır, yaranır, elədir? Yəni bütün dərsliklər onun əsərləri salına bilibsə, deməli Bəxtiyar Vahabzadə bütün yaş qruplarını əhatə edə bilib. Yəni hər kəsin belə deyək, düşünmə qabiliyyətinə uyğun əsər yazmağı bacarıb. Bəlkə yadınızda olmuş olar, kiçik yaşdan biz də oxuyarkən həmişə o şeir əzbərliydik. Müəllim şeiri var 2 bənddən ibarət. Bəxtiyar Vahabzadənin hamının əzbər bildiyi bir misrasının başdan mən deyib bəlkə arxası gələr. Ey hörmətli müəllim. Bilmirsiniz o şeiri? Hər könüldə yerin var. De görək. Hər hər kənddə, hər şəhərdə, ucadan danışmışım. Sənin meyvələrin var, elədir? Əkdiyin ağacların, gülü, çiçəyi solmaz. Dünyada sənin kimi varlı bağban tapılmaz. Burada məcazilik hökm sürür. Əslində həqiqəti nədir bu əsərin? Yəni hansı həqiqət açmaq istəyir bu məcaziliyin içində? Ey hörmətli müəllim, nə deyir müəllimə hörmət?
vurğulayır orada. Hörmətli müəllim deyir. Elədir, ey hörmətli müəllim. Sonra nə deyir? Əkdiyin ağacların deyir gülü çiçəyi solmaz. Əkdiyin ağac deyəndə nəyi nəzərdə tutur? Kimi nəzərdə tutur? Şagirdləri nəzərdə tutur. Bəli. Müəllimin əkdiyi ağaclar şagirdlərdir də. Sizlərsiniz bizim əkdiyimiz ağaclar. Və sizin gülünüz, çiçəyiniz heç vaxt solmayasıdır. Niyə? Çünki siz pöhrələndikcə, artdıqca, inkişaf elədikcə, gedib yüksək zirvələrə çatdıqca bu bizim əməyimizin bəhrəsi olasıdır. Ən varlı bağban da o zaman kim olasıdır? Elə müəllimlər. Əsl bağbanlardan da varlı bağban məhz müəllimlər olasıdır. İndi biz hansı ay yaşayırıq uşaqlar? Dekabr ayı. Dekabr ayı ilin son ayıdır. Yəni ilin artıq yekunludur, bir hesabatıdır deyə. Və biz bu il ərzində əslində Bəxtiyar Vahabzadəni çox yad eləmişik, çox xatırlamışıq. Yadınızdadırsa, şeir müsabiqəsi təşkil olundu şagirdlər arasında, Şəki məktəbləri arasında. Və biz burada məhz bu siniflə çıxış eləmişdik. Elədir, həmən şeir müsabiqəsində. Bu sinifin şagirdi Sayalı Ağakişiyeva orada iştirak eləmişdi, şeir söyləmişdi və çox gözəl şeir səsləndirmişdi, orada hamını təsirləndirən. İndi istəyirsiniz o şeiri bir də eşidək, bir də təsirlənək. Bəxtiyar Vahabzadə ana. Nə tez əllərini üzdün dünyadan. Balanı tək qoyub, hara getdin sən? Necə yox olarmış bir anda insan, elə bil dünyada heç yox imişsən. Günəş qürub etdi, otaq qaraldı. Bir anda yox oldun sən xəyal kimi. İndi düşünürəm, səndən nə qaldı? Könlümdə xatirən, qara xal kimi. Məni boya, başa yetirdin ana. Bizə borclu bildik hər zaman səni. Sən məni dünyaya gətirdin ana. Mənsə yola saldım dünyadan səni. Bu necə dünyadır anlamıram mən. Cilvəsi cürbəcür, rəngi cürbəcür. Dünən nəfəsi ilə səni isidən, bugün buza dönüb, daşa dönübdür. Bu necə dünyadır insanoğlunun? Xəyalı göydədir, özü yerdədir. Sağ ikən çiynində həyatın yükü, öləndə cəsədi çiyinlərdədir. Bu necə dünyadır, bu necə dünya? Ölümü həqiqət, həyatı rüya. Sən mənə beşikdə laylay çalmışsan. Bugün laylay çalan sənə məndəmi? Sənin şirin-şirin laylalarını mən sənə qaytarım cənazəndəmi? Yuxun şirin olsun deyərdin mənə. Yuxun şirin olsun deyimli sənə. Ana, heç kəs səni incitməmişdi. Mən səni incidən qədər. İndi kimə açın dərdimi bir-bir? Kim mənim dərdimə yanarsan qədər? Yeddinə kimi çağıram. Analar, bacılar soruşur məndən. Anamdan soruşum, o bilər deyə. Sənin otağına üz tuturam mən. Ana, tapşırıldın ana torpağa. Bu ölüm sinəmə çəkdi dağ məni. Sən mənim arxamda bənzərdin dağa. Elə bil arxamdan uçdu dağ məni. Qızımın adıdır sənin öz adın. Bu da göz dağıdır mənə bu gündə. Son dəfə sən mənə baxıb ağladın. Surətin məzara getdi gözümdə. Ömrü başa vurdun 60 yaşında. 60'ın üstündə durub yaşında. Vaxt keçir, sən məndən uzaqlaşırsan. Mən sənə günbəgün yaxınlaşıram. Sağ ol sana. Əyləş. Əziz şagirdlər, biz ana şeirini dinlədik. Həqiqətən təsirli bir şeir nümunəsi yazıb. Qəlbləri oxşayan şeir nümunəsi yazıb. O şeiri dinləyərkən təsirlənməmək, onun təsiri altına düşməmək həqiqətən mümkünsüzdür. Bir də uşaqlar, Bəxtiyar Vahabzadənin mövzu dairəsi də çox genişdir. Yəni, yalnız onun yazdığı şeirlər belə deyək də, ananı əhatə eləmir təbii ki. O, istənilən mövzuda yəni, müraciət eləsək, onun əsərlərin içərisində tapmaq mümkündür. Məsələn, biz bugün əvvəldə Azərbaycan Respublikasının rəmizlərindən biri olan himni səsləndirdik. Elədirmi? Digər Respublika rəmzimiz nədir bizim? Məsələn, rəmizlərimizdə. Digər biri hansıdır? Bayrağımız. Bəli, sizin hər birinizin masasında yer alan bayrağımız da bizim Respublikamızın rəmizlərindən biridir. Və o, bayrağa da çox gözəl şeir həsr edib, yazıb. Yadında olan var o bayraq şeirindən nümunə, misralar. Onun yazdığı bayraq şeiri haqqında. Bayraq mənliyimdir, o məşhur misra var. Bayraq mənliyimdir, bayraq kimliyim. Bayraq öz yurduma, öz hakimliyim. Ay, sağ ol. Nə deyirdi Bəxtiyar Vahabzadə? Bir ucadan hamılıqla təkrar edək. Bayraq deyirdi, mənliyimdir, bayraq kimliyim. Bayraq öz yurduma, öz hakimliyim.
Bəli. Görün nə qədər dərindən vurğulayır bu məsələni, bayrağın əhəmiyyətini, o dövlət rəmzimizin əhəmiyyətini, necə də o 2 misrada, hələ bütöv şeiri səsləndirmir ya, 2-cə misrada görün nə qədər dərin şəkildə bizə vurğulayır və dillər əzbəri olan artıq şüara çevrilmiş o 2 misranı biz görmüş oluruq, hal-hazırda səsləndirdik. Həmçinin o, ta əvvəl zamanlardan Azərbaycanın o qardaşlığını başqa dövlətlə olan ki, hansı dövlətlə biz qardaşlıq, Türkiyə dövləti ilə olan qardaşlığı, dostluğu duymuşdu. O 44 günlük müharibəni görə bilmədi, nəticələrini görə bilmədi. Amma o əvvəldən nə deyirdi? Türkiyə-Azərbaycan dostluğunu vurğulayırdı. Onları belə deyək də, 2 canlı amma bütöv bir ürək adlandırırdı. Elədir, ikisi də eyni vuran ürəyə bənzədirdi. Həmən eyni anda vuran, düşünən ürəyə ki, biz 44 günlük müharibədə bunu gördük. Türkiyənin bizə olan yardımını gördük, qardaşlığını, dostluğunu gördük. Eyni zamanda da tam əksini, Türkiyədə baş verən təbii fəlakətlər zamanı Azərbaycan xalqının onlara yardım eləməsini, dövlətimizin onlara yardım eləməsini gördük. Bu nədir? Bu dostluğun, qardaşlığın təməlini qoyan hallardır ki, dost çünki nə vaxt tanınır uşaqlar? Dostlar gündə tanınır və Türkiyə Azərbaycanı öz dar gündə tanıdı, Azərbaycan da Türkiyəni öz dar gündə tanıdı. Həmçində xoşbəxt günlərində, xoşbəxt anlarında da həmişə əl-ələ verib bircə olmağı bacarırlar. Əsl dost da odur ki, dar gündə tanısın və xoşbəxtliyinə də sevilməyi bacarsın ki, bu iki dövlət həm bir-birinin dar günündə əlini tutur, həm də bir-birinin xoşbəxtliyinə, xoşbəxt gününə sevilməyi bacarır. Onun məhz bu mövzuda yazdığı Azərbaycan-Türkiyə şeiri var. Elədirmi? O şeirdən bilən varmı əzbərə? Fatiməmiz bilir. Onda biz Fatiməmizi dinləyək. Türkiyə. Bəxtiyar Vahabzadənin Azərbaycan-Türkiyə şeiri. Bir millətik, 2 dövlət, eyni arzu, eyni niyyət, hər üçün cumhuriyyət, Azərbaycan-Türkiyə. Bir ananın 2 oğlu, bir ağacın 2 qolu, o da oğlu, bu da oğlu, Azərbaycan-Türkiyə. Ana yurtda yuva qurdum, ata yurda könül verdim. Ana yurdum, ata yurdum, Azərbaycan-Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda hilalımız, Azərbaycan-Türkiyə. Dinimiz bir, dilimiz bir, ayımız bir, ilimiz bir, eşqimiz bir, yolumuz bir, Azərbaycan-Türkiyə. Deməli, əziz uşaqlar, biz bayaq vurğuladıq ki, biz bu il ərzində, yəni dekabr ayı artıq yaşayırıq, düzdür. Amma il ərzində təbii ki, biz Bəxtiyar Vahabzadəni, yəni deyirəm, yada salmışıq. Bayaq dedik, şeir müsabiqəsi olub, orada məhz onun şeirini səsləndirmişik, məktəbimiz adına orada iştirak eləmişik. Eyni zamanda biz sizlə, ümumiyyətlə, hər il bu hadisə baş verir. Dilin saflığının qorunması yolunda işlər hər il aparılır, təbii ki. Biz əsas da bu iş düşür, təbii Azərbaycan ədəbiyyat müəllimləri üzərinə ki, düzgün nitq formalaşdırmaq, orfoepiyası yerində nitqimizi formalaşdırmaq, danışmaq təbii ki. Və eyni zamanda bu işi şagirdlərimizlə də aparır və ana dili gününə həsr olunmuş mütəmadi tədbirlərimiz olur, keçirik ki, orada da bütün şagirdləri, bütün məktəbi maarifləndirik. Həmin ərəfələrdə biz, sizin siniflə də bir ana dili gününə həsr olunmuş tədbir keçirmişdik bu il ərzində, yadınıza gəlirsə. Və orada çıxışlar zamanı bizim Şahnur, elədir, həmən sizin sinif yoldaşınız Şahnur, məhz Bəxtiyar Vahabzadədən bir şey səsləndirmişdi. O günün özəlliyini, gözəlliyini bizə xatırlatmaq üçün. Bu da hansı şeir idi? Ana dili, bəli, ana dili şeiri. Görürsünüz, Bəxtiyar Vahabzadənin mövzu dairəsinə qədər genişdir uşaqlar. Anadan danışdıq, ondan bir şeir əzbərlədik. Müəllimdən danışdıq, bir şeir tapdıq, yenə əzbərlədik. Bayraqdan danışdıq. Bayraq günü nə vaxt uşaqlar? 9. Sağ ol, ucadan deyək biraz. 9 noyabr bayraq gününü qeyd edirik. Bayraq günündən danışsaq, yenə Bəxtiyar Vahabzadə yaradıcılığına müraciət edə bilərik. Elədirmi? Ondan bir əsər götürüb vurğulaya bilirik. Eyni zamanda biz qardaşlıqdan, dostluqdan, Azərbaycan-Türkiyə dostluğundan danışdıq, qardaşlığından danışdıq. Yenə Bəxtiyar Vahabzadə yaradıcılığına müraciət edə bildik. Eyni zamanda indi gəldik, dilimizin saflığının qorunmasından danışırıq, ana dilinin özəlliyindən, gözəlliyindən danışırıq. Yenə Bəxtiyar Vahabzadə yaradıcılığına müraciət edə bilirik. Görürsünüz, hansı tərəfə dönsək, hansı mövzuya keçid eləmək istəsək, biz Bəxtiyar Vahabzadəyə müraciət edə bilirik. Buna görə də onun həqiqətən 100 illiyini deyil də belə, bundan sonraki illərində qeyd eləməyə dəyər.
Çünki o qədər, yəni biz sizlə 8-ci sinifdə Füzulinin söz gözəlliyin keçəsiyik uşaqlar. Söz gözəlliyin izahını, mahiyyətinə varanda orada Füzuli çox gözəl fikirlər çatdırır. Deyir ki, söz o vaxt dəyərli olur ki, səni ölüm yuxusundan ayılda bilsin. Ölüm yuxusundan ayılmaq orada ölü diriltməkdən söhbət getmir. Yəni sözlərinlə yaşaya biləsən. Ölüb getdikdən sonra belə sən o qədər dəyərli sözlər söyləməlisən ki, həyatın boyunca o sözlər səni ölüb o biri dünyaya getmiş olsan belə yaşatsın. Bəxtiyar Vahabzadə o qədər dəyərli sözlər deyib ki, dünyadan köçmüş olsa belə o bu gün yaşayır. Qəlblərdə yaşayır, könüllərdə yaşayır. Çünki o qədər dəyərli əsərlər yazır. Hansı mövzudan danışsaq biz ona müraciət edə bilirik. Deməli onu yaşada bilirik. Elədir. O cismən ölüb, amma ruhən təbii ki, buradadır mənəvi hələ də yaşayır. O əsərləri ilə neyini yaşayır. Bax, Füzuli bu cür dəyərləri qiymətləndirirdi. Düzdür, Füzuli Bəxtiyar Vahabzadə ilə eyni illəri bölüşməyib təbii ki, buradan. Amma o görürdü ki, belə şəxsiyyətlər yetişirdi o dövrdə. Ondan sonraki dövrlərdə də yetişdi. Biz şahımızdan o Vahabzadə ana dili. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsimiz. İlk mahnımız laylanı anamız öz südü ilə içirir ruhumuza bu dildə gilə-gilə. Bu dil bizim eşqimiz, ruhumuz, canımızdır. Bu dil bir-birimizlə əhdi peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Ey öz dilində danışmağı ar bilən, fasonlu ədəbazlar, qəlbinizi oxşamır qoşmalar, teyli sazlar. Qoy bunlar mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Bəli. Çox sağ ol Şahım. Görürsünüz sonunda nə gözəl cümlə ilə vurğulayır. Deyir ki, ar olsun o kəslərə ki, öz doğma dilində danışmağı ar bilirlər. Başqa dillərdən istifadə edir. Özümüzdə sözlər ola-ola, dilimizdə bol-bol sözlər ola-ola, gedib başqa dillərə müraciət edib, oradan söz daşıyıb dilimizi korlayırlar. O insanlara vətən çörəyinin haram olmasını bildirir. Görürsünüz nə qədər həm qəzəb hiss olunur bu əsərdə, həm də ana dilin olan sevgi hiss olunur bu əsərdə. Bu qədər gözəl şəkildə bunu oxucuya çatdırır, ana dilini sevdirir bu şeir vasitəsilə. Yaxşı uşaqlar, hətta biz onun əsərlərini sizin siniflərin, aşağı siniflərdə keçmişik, elədir. 6-cı sinifdə biz onun hansı əsəri ilə tanış olduq sizlə bərabər? Ay sağ olun, Qocalar şeirinə tanış olduq. Qocalar şeirində o qocaların ömrünü nəyə bənzədirdi? Ömrünü. Ümumiyyətlə bir insan ömrü onun nə idi? Bu da o əsərdir, kitabıdır da, ömür kitabı. Hamının ömür kitabı var da, hamının sizin də hal-hazırda bu yaşa qədər bir kitabınız var da, ömür kitabınız var da, bir həyat yolunuz var da. Elədir? Hamının bir həyat yolu var, bir ömür kitabı var. Qocalandıysa artıq bu ömür kitabının qalınlığı biraz çox olur da. İndi sizdə biraz az səhifədir. Yaş üstə yaş gəldikcə neyniyərsiniz? O səhifələr çoxalarsa artıq bir əməlli başlı romana çevrilərsiniz də o. Eyni zamanda da qocaların həyat yolunu bir romana bənzədir. Şeirin sonunda nə deyir o? Deyir ki, mən deyir onların yerinə olsaydım, oturardım, bir kitab oxuyardım, deyir. Amma sonradan deyir, anlayıram ki, onların həyatı özü elə bir kitabdır. Onlar o tin başlarında, döngələrdə oturarkən elə o ömür kitablarını vərəqləyirlər. Bir keçmişə səyahət edirlər. Bütün həyatları lenk kimi gözlərin qabağından keçir. Niyə? Çünki artıq yaşlaşıblar, təkliyə məhkumdular. Onların da sirdaşı nədir uşaqlar? Nədir sirdaşları təkcə? Ay sağ ol, əl ağacları. Onların artıq bir sirdaşları var, o da əl ağacları. Əllərini qoyurlar o əl ağacının üstünə, otururlar beləcə və bütün həyatları gözlərinin qabağından keçir, düşünürlər. Neynədim, bu dünyaya nə verdim, bu dünyadan nə aldım deyə düşünürlər. Biz əslində hər birimiz, tək bu gün yox, hər gün, tək qocalamda yox, hər gün bir başımızı yastığa qoyanda düşünməliyik də, bu gün mən neynədim, nə aldım bu dünyadan, bu həyatdan, nə verdim bu həyata, nə bəxş elədim, hansı bir uğuru göstərdim və yaxud hansı bir yaxşı əməl
elədim və ya kimin qəlbinə dəydim, hansı bir pis işi tutdum, elədir, bir nəticə çıxarmalıdır hər gün özündə. Bəxtiyar Vahabzadə əslində bu şeiri ilə onu da çatdırmaq istəyir də oxucuya. Deyir, hər günündən bir nəticə çıxartmalısan. Təkcə qocalanda oturub ömür kitabı vərəqləməli deyilsən. Hər yaşında, hər anında, hər günündə o kitabı vərəqləməlisən ki, o kitaba yaxşı şeylər yaza biləsən. Elədir? Yəni, o özü necə ki, hər gün vərəqləyib o sözünü bizə yadigar qoyub gedib, yaxşı sözünü. Hər insanda o hər gün onu vərəqləyib yaxşı əməllərini yadigar qoyub getməlidir ki, o Füzuli demiş, onu ölüm yuxusundan ayırda bilsin. Yəni, xalqın yaddaşında yaxşı qalmağı bacarsın. O şiirdən parça əzbər bilən varmı sinifimizdə uşaqlar? Təbii biz 16-cı sinifdə əzbərləmişik. Var Ziba? Buyur. Biraz nümunə dinləyək səndən. Sənə əl üstündə, qocalar əyləşib gün başında. Sinə bayatlı, könül şişəstə. Ömür vərəqlənir yaddaşlarımızda. Ay sağ ol. Sinə bayatılı, könül şikəstə. Ömür vərəqlənir yaddaşlarımızda. Ay sağ ol. Təşəkkür edirik. Siz 6-cı sinifdə biz bu əsəri əməlicə təhlil eləmişdik. Elədir, hər şeyinə baxmışdıq ki, hansı misrada nədən danışır? Şəhərlərimizdə onun adına küçələr var, təbii ki. Eyni zamanda Şəki şəhərimizdə də onun adını daşıyan, Bəxtiyar Vahabzadənin adını daşıyan park fəaliyyət göstərir. Biz o parkı El Arası Qocalar Parkı adlandırırıq. Amma əslində Bəxtiyar Vahabzadənin adına olan bir parkdır. Eyni zamanda onun ev muzeyi Şəkidə fəaliyyət göstərir. Bir zamanlar bağça kimi fəaliyyət göstərib, hal-hazırda onun ev muzeyi kimi fəaliyyət göstərir Bəxtiyar Vahabzadənin. Biz sizlə bərabər, belə deyək, o ev muzeyinə bugün səyahət edəsiyik, gedib görəsiyik. O ev muzeyinə gedərkən həmin parkın da önündən keçəsiyik, sizə bir oranda göstərib deyərik ki, bax, bu park onun adını daşıyan parkımız buradır. Yəni, Bəxtiyar Vahabzadəni yaşatmaq üçün müxtəlif yerlərə məhz onun adı verilib, hələ də yaşayıb. Müxtəlif şəhərlərdə, rayonlarda da onun adına küçələr, eyni zamanda bizdə də təbii ki, onun adına küçə görmək mümkündür. Ümumiyyətlə, uşaqlar, ədəbiyyatı sevmək lazımdır, sevdirmək lazımdır. Biz öz şairlərimizi, öz yazarlarımızı sevməsək, sevdirməsək, heç kim bizim yazarları sevən və ya sevdirən deyil. Bu da təbii ki, hərdən başlayır, məktəbdən başlayır. Mütaliəni çox sevmək lazımdır və mütaliə edərkən də bu cür şəxsiyyətlərə üstünlük vermək, onun əsərlərini öyrənmək, uşaqlar öyrənmək. Mən düzdür, əvvəldə müəllim şeyini vurğuladım, sizdən o qədər də yaxşı nəticə ala bilmədim, çox təəssüf elədim buna. Amma o da dillər əzbər olan şeirlərdən biridir. Sizin elə işlərinizdən biri və birincisi bu gündən etibarən o olsun ki, Bəxtiyar Vahabzadə yaradıcılığında yer alan o kiçik həcmli əsərlərə də müraciət edib baxasınız. Yaxşı? İndi buradan da çıxıb, inşallah öz səfərimizi, yolumuzu salasıyıq Bəxtiyar Vahabzadənin ev muzeyi. 1925-ci ildə avqustun 16-sında bu evdə anadan olub və 9 yaşına kimi bu evdə yaşayıb. Muzeyimiz 2018-ci ildən avqustun 31-dən fəaliyyət göstərir. 3 otaqdan bir dəhlizdən ibarətdir ki, ilk olaraq elə dəhlizdən başlayır. Muzeyimiz şairin büstüdür və muzeyimizə hədiyyə olunan eksponatlar nümayiş olunur. Burada isə şairin muzeyimizin açılış mərasiminə aid olan prezidentimizin sərəncamı nümayiş olunur. Gəlin indi ilk otaqda baxaq. Keçin siz uşaqlar anne. Burada Bəxtiyar Vahabzadənin iş həyatına əsr olunan otağıdır. Özü də bu otaqda anadan olub ki, yazı masası, yəni demək olar ki, bütün şeirlərini bu yazı masasının üstündə qələmə alıb. Şairin əl yazmasıdır, şəxsi əşyalarıdır və Elmar Məmmədzadə tərəfindən kölgə üzərində Bəxtiyar Vahabzadənin portretidir. Burada isə şairin özünün foto şəkilləridir, babasının foto şəklidir. 17 saylı məktəbdən muzeyimizə hədiyyə olunan əl işidir və şairin şəxsi kitab şkafıdır ki, özünün kitablarıdır, oxuduğu kitablardır və ona hədiyyə olunan kitablardır. 29 dildə şeirləri tərcümə olunur ki, tərcümə olunan kitablarının bir hissəsidir. Burada da şairin ad günündə hədiyyə olunan şəbəkə nümunəsidir ki, Şəkidən hədiyyə olunubdur. 2012-ci ildə Bəxtiyar Vahabzadənin adına gəmi hazırlanıb, həmin gəminin maketidir.
Şairin ailəvi şəkilləridir, övladlarıyla, anası ilə, bacısı ilə olan şəklidir. Həyat yoldaşı Zühayət xanımdır və nəvələri ilə olan şəkilləridir. Şairin yaxın dostu Ramiz Fudeyl olan şəkilləridir və sonda şəxsi əşyalarıdır. Burada isə özünə məxsus olaraq eşləyəcəm. Şairin ictimai və siyasi fəaliyyətindən sonra otaqdır. Şairin əlyazmalarıdır və Türkiyədə olan görüşləridir ki, Süleyman Dəmrənin olan bu şəkilləridir. Onur ordenidir ki, Türkiyədən verilir. Burada isə Türkiyənin tanınmış ictimai siyasi xadimləri ilə olan şəkilləridir. Fərman tərtifləridir və 1995-ci ildə Heydər Əliyev tərəfindən İstiqlal ordenində tərtib olunub. 2002-ci ildə isə Ümumiyyanın Milli Ləyaqət ordeni ilə tərtib olunmuşdur və isteri vaxtında verilən mükafatlarıdır. 1980-95-2000-ci illərdə də şair millət vəkili kimi çalışıb ki, millət vəkili fəaliyyətini əks etdirən vəsiqələridir. Xalq şairi vəsiqəsi fəxri nişanlarıdır. Burada şairin 60 illik yüzlüyünə həsr olunan şəkillərdir və türk dilinə tərcümə olunan bir çox pyesləri, şeir kitablarıdır. Türkiyədə şairin adına bir çox məşhur fəaliyyət göstərilir ki, onların şəkilləridir və Heydər Əliyevdə olan rəsmi görüşləridir. İran İslam Respublikasından gələn Heydər Əliyevə təşəkkür məktubudur ki, Bəxtiyar Vahabzadənin 60 illik yüzlüyünün həm İranda, həm də Azərbaycanda çəkilməsinə görə şairlər tərəfindən göndərilir. Şair 2009-da fevralın 13-ü vəfat edib və 1-ci Fəxri Xiyabanlıqda dəfn olunub.